Bilirsiniz, orada separatçı rejim var. Bir de yaşayan Ermeni halkı. O sade Ermeni halkı şimdi bu saat ne istiyor? Sade Ermeni halkı dinçlik istiyor. Sülh istiyor. Ve onlar razıdırlar Azerbaycan vatandaşları olsunlar. Ve bilirler ki Azerbaycan vatandaşı olarak onlar daha yaxşı yaşayacaklar. Ve burada Azerbaycan öz münasibəti də millətlərə qarşı düşmənçilik olmadığı haqqında artıq 30 il ərzində Azərbaycanda yaşayan 30 mindən çox ermənilərin ermənilərə təzyiq olmaması bu belə deyək real faktdır. Və bugün mən deyəndə ki həmən oradakı ermənilər həmən o separatçı rejimin girovundadırlar. Rusiya sülhməramlı qüvvələrin girovundadırlar. Və o silahlıların girovlarına çevriliblər. Ona görə də orada separatçı o rejimi özünü oradan o bir belə deyək irinlənən bir yaradır o erməni cəmiyyətinin bədəninin üstündə. Ona görə də mən düşünürəm ki bu proseslər təbiidir. Biz Ermənistanın özündə də Paşinyanı ikinci dəfə səs verməsində Paşinyanı saxlanmasının da əsas məqsədi ondan ibarət idi ki, onlar sülhü seçdilər. Çünki revanşist qüvvələr və Paşinyan, bunlar qarşı-qarşıya durmuşdular. Xalq sülhü seçdi və Ermənistan xalqı sülh istəyir, dinclik istəyir. Ancaq ki, bugün də görürük ki, xaricdən olan təziqlər yenə də Ermənistan xalqının belə deyək arzusunu içində saxlayır.